Son günlerde Gence Gazak bölgesinde koronavirüse yolkanların sayında ciddi artım yaşanıp, Nazirler Kabineti yanında operatif qərargahın keçirdiği mətbuat konferansında İcbari Tibbi Sığorta Agentliyinin sədri Zaur Əliyev bildirib. Onun sözlərinə görə bu zonada karantin rejiminə lazımi qədər riayet olunmur. Bütün bu yoxmaları araşdırdıqda isə məlum olur ki, xəstələnmə halları əsasən ailə üzvləri arasında yaşanır. Kanal 13 komandası olarak yayılmış informasiyanın həqiqətə uyğunluğunu yoxlamaq üçün çəkiliş qrupumuz Gəncə şəhərinə yollandı. Şəhərin müxtəlif yerlərində apardığımız müşahidələr zamanı həqiqətən də insanların öz aralarında məsafə saxlamadığı, həmçinin bir çox yerlərdə, əsasən də bank önlərində kütləvi toplaşmaları kameramızın obyektivinə tuş gəldi. Müşahidələrimiz zamanı qarşılaşdığımız maraqlı məsələ budur ki, karantinə nəzarətin tapşırıldığı Daxili İşlər Nazirliyinin əməkdaşları nədənsə bu şəhərdə qaydalara ögey yanaşır. İrəliyən günlərdə yaşana biləcək böyük yoxma hallarında bu qaydaların pozulmasına göz yuman polis əməkdaşları görəsən öz vicdanları və qanun qarşısında nə cavab verəcəklər? Bankların qarşısından çəkilmiş həmin görüntüləri sizlərə təqdim edirik. Görüntülərdən də aydın olduğu qədər hal-hazırda Gəncə şəhərində xüsusi karantin rejimi qaydalarına nəzarət sıfır dərəcəsindədir. Küçələrdə ara sıra polis əməkdaşları səs gücləndirici vasitəsilə səsli xəbərdarlıq etsələr də insanların sıx toplaşdığı yerlərdə nəzarət sıfıra bərabər idi. Gəncədəki xüsusi karantin rejiminə baxsaq görərik ki, şəhərdə adi günlərdən biri yaşanır. Ən sadə karantin qaydalarına belə əməl olunmayan şəhərdə artan yoxma sayının daha da çox olacağı gözlənilir. Kanalımızın çaldığı bu həycan təbilinə aidiyyəti qurumların ən qısa zamanda reaksiya verəcəyini ümid edirik. Əks halda Azərbaycanın döyünən ürəyi olan Gəncə şəhəri üçün fəlakətli son qaçınılmazdır.